National Geographic jurnalının tanınmış fotojurnalisti, Azərbaycan əsrli fransız fotoğraf Rıza Deqqəti Ermənistanın mülki əraziləri ateşə tutması nəticəsində həlak olan Tərtər rayon sakini 16 yaşlı Orxan İsmailzadənin dəfin mərasimini işıqlandırıb. Fotojurnalist həmin şəkilləri öz Instagram hesabında paylaşaraq belə şərh edib. Tərtər, Azərbaycan. 16 yaşlı yeniyetmə Orxan öz bağında nar yığarkən Tərtər şəhərinin Ermənistan tərəfindən ateşə tutulması nəticəsində vurularaq öldürülüb. Anası və xalası onun tabutunu qucaqlayır. Portretdə sevinç dolu gülümsəyən bir oğlan görsənir. Narın qırmızı rəngləri isə bizə kədərlə onun qanını xatırladır. Ailəsinin çəkdiyi acı əbədi olacaq.